Kardeşim, bizdə kəlmə bir şeirim var kardeşim üçün yazdığım. Onu deyəcəm, ondan sonra başlayacağım sözə. Qəlbimdə yanğı var, gözlərimdə yaş. Yoxluğun sındırır belimi kardeş. Sən demə həyatım səndən ibarət. Sənsizlik acıdan acıdır kardeş. Almısan cənnətin ən gözəl yerin. Cəhənnəm olubdur bu dünya kardeş. Biçare kardeşim vaxtsız qocaldı. Aldın gəncliyimi, apardın kardeş. Kardeşim, yani bugün Elvin'in torpağa qoyulmağından artık bir il keçir. O torpağa qoyulduğu o balaca tabutda gələn tək onun həyatı deyildi. Həm atamın, anamın arzuları, həm onun özünün arzuları, xəyalları, həm mənim arxam, dayağım, hər bir şeyim. Elvin tamam, mən fəxr eləmişəm həmişə. Onun sağlığında da fəxr eləmişəm. Bugün də fəxr eləyirəm ki, mən onun Elvinin qardaşı olmuşam.